İrana bir qədər nəzər salaq, çünki İranda növbədən kənar prezident seçkilərinə 3 gündən də az bir vaxt qalır. Bu ölkənin ali dini lideri Ayətullah Əli Xameneyi əhalini səsvermə prosesində maksimum fəal iştirak etməyə çağırıb. Yüksək seçici fəallığının İslam Respublikası üçün fəxarət olduğunu deyən Xameneyi, əhalinin zəif iştirak etdiyi seçkilərdən sonra düşmən dövlətlərin qınaq obyektinə çevrildiklərini vurğulayıb. 2021-ci ildə keçirilən son prezident seçkilərində seçici fəal 49% olub ki, bu da inqilabdan indiyə də ən aşağı göstərici idi. Bu dəfəki seçkilərdə 6 namizəd mübarizə aparır. Onlardan mühafizəkar Məhəmməd Baqir Qalibov, ifrat mühafizəkar Səid Cəlili və islahatçı Məsud Pezeşkiyanın şansı yüksək qiymətləndirilir. Bütün siyasi məsələlərdə yekun söz sahibi olan Xameneyi tərəqqiyə aparan yolun Birləşmiş Ştatlarla əlaqədən keçdiyini deyən məlum siyasətçiləri tənqid edib. Dini lider ad çəkməsə də onun məhz Məsud Pezeşkiyanı nəzərdə tutduğu ehtimal edilir. Əslən Azərbaycanlı olan bu namizəd ölkəsini hədəfə alan sərt sanksiyaların yüngülləşdirilməsi üçün Birləşmiş Ştatlarla əlaqələrin inkişaf etdirilməsində fayda görür.